Deməli, kükürt kükürt dioksidinin, yəni sürt 4 oksidin əmələ gəlmə istiliyini verilibdir qrafikdən. Deməli, 16 qram 150 kilocal istilik ayrılıbdır. Deyir 30 qram boda çörəyinin əmələ gətirdiyi enerji, belə bir qrafik verib bizə. Qısa şəkildə yazacağam. Deməli, 16 qram kükürt olduqda əmələ Deməli, yanmasından ayrılan istilik 150 kiloculdur. Yəni bizdən soruşur ki, deyir 30 qram bodu çörəy yananda bu qədər əmələ gəlməli kükürt dioksidin, kükürt dörd oksidinin əmələ gəlmə istiliyinə bərabər isə 300 qram bodu çörəyinin əmə verdiyi enerji hansı yama ist, yama istiliyinə bərabərdir. Deməli, burdan tapırıq ki, əvvəlcə 32 qram yananda, deməli biz görürük ki, 16 qram yananda 150 kiloculd istilik ayrılsa 32 qram nəntar x qram əklocal istilik enerjisi x-i tapıram ki 300 ə, deməli 300 kilokaloriyalı istili çıxmışdı. Bizə deyir ki 30 qram buğda çürəyinin əmələ gətirdiyi enerjiyə kükürd 4 oksidin əmələ gəlmə istiliyinə bərabərdir. Reaksiyada görürük ki S + O2 deməli burdan alınır SO2. Reaksiyanın elə istilik effekti SO2-nin istilik effekti ilə bir-birinə bərabərdir. Deməli 30 qram əmələ gələndə 30 qram buğda budu çörəyinin enerjisi 300 300 kilojoldursa tapıram ki 300 qram 300 qram buğda çörəyinin enerjisi nə qədərdir? X-i də buradan tapıram 3000